Bu ilin fevralında Şəmkirdə ağır yol qəzası törətmiş 1989-cu il təvəllüdlü Mayis Rəfiyevin məhkəməsi başa çatıb. Şəmkir rayon məhkəməsində keçirilən prosesdə Mayis Rəfiyev cinayət məcəlləsinin 263.2-ci maddəsi ilə təqsirləndirilib. Bildirilib ki, Mayis Rəfiyevin ehtiyatsızlıqdan onun idarə etdiyi Mercedes ML 350 markalı avtomobil Şəmkir-Şişdəpə yolunda 1971-ci il təvəllüdlü Təranə Nağıyevanın sürdüyü Nissanla toqquşub. Nəticədə Təranə Nağıyeva vəfat edib. Onun avtomobilində olan 2 xanım sərnişin xəsarət alıb. Həmçinin Mais Rəfiyevin avtomobilindəki sərnişinlərdən Əfqanistan vətəndaşı Abdulvəhab Alabi xəstəxanaya yerləşdirilib. Məhkəmənin hökmü ilə Mais Rəfiyev 1 il sürücülük hüququndan məhrum edilməklə 4 il müddətə azadlıqdan məhrum edilib. Onun cəzasını məntəqə tipli cəza çəkmə müəssisəsində çəkməsi qeyd edilib. Xatırladaq ki, qəzada ölen Təranə Nağıyeva və avtomobildə xəsarət alan qardaşı Arvadı Şişləpək kənd orta məktəbinin müəllimləri olub.